Koronavirusa yoluxmamaq üçün istifadə edilən ən yaxşı vasitələrdən biri maskalardır. Valideynlər övladlarının maska taxması ilə bağlı bəzən problemlər yaşayırlar. İki övladım var, bir qız, bir oğlan. Bir qız 3 yaş, oğlan 5 yaş. Əvvəlcə çox çətin idi maskadan istifadə eləmək, amma sonra öyrəşdim. İndi çox rahatlıqla istifadə eləyirlər. 10 yaşının içindədir övladım, oğlum var bir dənə. Lazım olanda, harasa, yəni ki, vacib bir məsələ olanda gedəndə, əlbəttə ki, maskadan istifadə eləyir uşaq. Həkimlər qapalı məkanlarda böyüklərlə yanaşı balacaların da maskadan istifadəsinin vacib olduğunu deyirlər. Həm maska vasitəsilə, həm maskasız uşaqların toplum olan yerlərə, sıxlıq olan yerlərə mümkün olmadıqca getməmələri tövsiyə olunur. Məcbur qaldığımız vaxtlarda sıxlığa uşaqlar daxil olmaq məcburiyyətindədir. Həmin vaxtlarda maska istifadə etmələri zəruridir. Yox, əgər açıq havaya gediriksə, sosial məsafə yəni qaydalarına riayət ediriksə, bu zaman o qədər də vacib deyil onların maska taxmaları. Uşaqların yaş faktorunun da nəzərə alınması önəmlidir. Həmçinin maskanın tez-tez dəyişdirilməsinə də diqqət olunmalıdır. 2 yaşa qədər uşaqlara biz maskanı çox ehtiyatla taxmalıyıq ki, onlarda bu boğulma ehtimalı, boğulma riski yarada bilər. Maskaların istifadəsinə də nəzərə alınmalı, diqqət edilməli gərəkən bir məqam var ki, maska hər 2 saatdan bir mütləq dəyişdirilməlidir. Həkimlər bildirirlər ki, 2 saatdan bir dəyişdirilməyən və ya yuyulub istifadə edilən maskalar qoruyuculuq funksiyasını itirir. Bu zaman isə virusa yoluxma təhlükəsi artır. Gülnaz Hacıyeva, Şövqə Əzizov, Nuray Mustafa, Telesər.